Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Dostlar, sanmayın ki, mən hansısa bir xarabalıqda gəzişirəm. Bura xarabalıq deyil. Bura Tərtər rayonunun Azad Qaraqönlü tam orta kənd məktəbidir. Bu məktəbin tikilişi Sovetlər dönəmində olub. 70-ci, 80-ci illərdə istifadəyə verildikdən bugünə kimi bir dəfə olsun belə bu məktəb binasında təmir işləri aparılmayıb. Bunun səbəbləri çoxları üçün, çox bütün kənd sakinləri üçün hələ də müəmmalı olaraq qalır. Burada səbəb, məqsəd nədir? Heç kimə məlum deyil. Yəni, bu qədər laqeyd olmaq öz xalqının şagirdlərinə, övladlarına. İldən bugünə kimi burada, bax, bu bərbad vəziyyət bugünə kimi davam edir. Artıq mart ayının bugünlərim 17-si 2009-cu ildir, 2019-cu ildir, üzr istəyirəm. Mən 93-cü ildə bu orta məktəbdə təhsil almışam, 2004-cü ildə orta məktəbi başa vurduqdan sonra bura məktəb binası ilə vidalaşmışdım. Ümid eləyirdim ki, nə vaxtsa bu təmirə dayanacaq, ancaq bugünkü gün gördüyünüz kimi bu məktəb binasının təmirə belə yararı yoxdur. Artıq 15 il keçib ki, mən bu məktəb binasına gəlməmişdim. Yəni, vəziyyətin nə qədər acınacaqlı olduğunuzu hər biriniz görürsünüz. Mən başa düşə bilmirəm ki, bu cürə acınacaqlıq vəziyyətə göz yumduran səbəblər nədir? Bu da möhtərəm prezidentimizin hər yerdə olduğu kimi şəkili və burada deyimlər. Azərbaycan çox peşəkar kadr təbəqəsi bütün müasir tərəflərə cavab verən kadrlar yaranacaq Azərbaycanda. Ancaq gördüyünüz kimi bu şəraitdə bu tam yanlış olardı ki, buna inanmaq. İkinci burada bir deyim var. Azərbaycanda təhsil sahəsinə çox böyük diqqət göstərilir. Heyflər olsun ki, cənab prezident bu cürə orta təhsil ocaqlarının olduğundan bir xəbərdir. Yəni, onun bu kimi təhsil ocaqlarının olduğundan xəbərdar edən yoxdur. Əksinə, hər yerdə abadlıq işlərini çəkib, lent alıb, cənab prezidentimizə göstərirlər.